İrandan qeyri-qanuni yolundan ölkə ərazisinə gətirilən narkotik vasitəni onlayn yolundan sifariş kimi qəbul edərək ölkə ərazisinə çatdırılmasını təmin edən narkokuryer saxlanılıb. Məlum olub ki, Sumqayıt şəhər sakini Ramil Əliyev sosial şəbəkələr üzərindən İran vətəndaşından Gəncə ərazisində gizlədilən narkotik vasitəni 6000 manat qarşılığında Bakıya gətirməyə razılaşıb. Həmin şəxs Gəncədə saxlanılaraq Baş Polis İdarəsinə gətirilən zaman əlindəki çantadan ümumi çəkisi 9 kilogram 507 gram narkotik maddə aşkarlanaraq götürülüb. Bakıya gələtsin, hara gələtsin? Gəl Bakıya çəkinə, mənə zəng elə. Qardaşım, bir də bax, orada 10 kilo yaxın artıq pul verəcəm. Çıx, çat Bakıya, kartadan pul vurdururam.